Selam aziz şualar. Bugünkü mövzumuzun adı article'dı. Bildiğiniz kimi Azərbaycan dilində article yoxdur. Lakin ingilis dilində bu köməkçi nitkisəsi olur və isimlərin qarşısında, yəni ismə aid olur və onun qarşısında işlənir. Article iki cür olur. Definite article, yəni müəyyənlik article, indefinite article, qeyri-müəyyənlik article. Gəlin birinci başlayaq indefinite article-dan. Gördüyünüz kimi e, an artikli. Bu artikllar sayıla bilən tək isimlərin qarşısında işlənir və mənaca bir sözünə uyğun gəlir, yəni bir deməkdir. Əgər isim samit səslə başlayırsa, onun qarşısına e artikli yazırıq. Məsələn, görürsünüz rum sözünü. Rum sözündə başlanır r hərfi ilə, ona görə də e artikli. Table, t hərfi səsi ilə. House, h səsinə olduğuna görə onların qarşısında e artikları əlavə edirik. Keçdik, əgər isim sait səslə başlayırsa, o zaman ismin qarşısında an artikli yazırıq. Məsələn, apple, an apple. Our, gördüyünüz kimi h olsa da uşaqlar, biz bunu tələffüz zamanı our oxuduyuruq və ona görə də an artikli yazılır. Umbrella, çətir deməkdir. Sait səslə başladığına görə an artiklından istifadə edirik. Əgər ismin qarşısında sifət işlənərsə, artikl bu zaman sifətin qarşısında gəlir və birinci hərfin verdiyi səsə uyğun uzlaşır. Məsələn, an interesting book. Baxmayaraq ki, görürsünüz müşələ, bizim burada isimimiz samitlə başlayır, samit səslə başlayır. Lakin sifətimiz interesting sözü i ilə olduğuna görə an artiklı qoyuruq. E, red apple dedik. Bu da qırmızı alma. Keçdik. Miqdar saylarının qarşısında artikl işlənmir. Məsələn, page 22, səhifə 22. Lakin 100, 1000, million, billion sayları artikl ilə işlənir. Bundan sonra isə gələn isim mütləq şəkildə cəmdə işlənir. 100 students, 1000 workers və s. İndi isə keçirik növbəti. Ölkə millətlərini tək-tək, yəni bir-bir bildirmək üçün e-artiklindən istifadə edilir. Məsələn, a Russian, Rus. An Azərbaycani, Azərbaycanlı. Lakin English, French kimi sözlərdən sonra men və yaxud da woman, man və yaxud da woman sözləri yazılmalıdır. Məsələn, an English man. A French woman, yəni fransız qadını və yaxud da ingilis kişisi. E artikli bəzi birləşmələrdə də işlənilir. Bunları bilmək lazımdır. Məsələn, to have a bus, vanna qəbul etmək. To have a shower, duş qəbul etmək. To have a rest, istirahət etmək. To have a good time, yaxşı vaxt keçirmək. To have a headache, baş ağrısı olmaq və yaxud da başı ağrımaq. To have an exam, imtihan vermək. Deməli, dediyimiz kimi, ölkə-ölkə ayrı, yəni dövlət, şəhər, rayon, kənd adları qarşısında artikl işlənmir. Great Britain, Böyük Britaniya, England, İngiltərə, France, Fransa, Beijing, Pekin. Aşağıdakı, lakin dövlətlər istisnalıq təşkil edir və onlara the article ilə işlənir. Məsələn, the Hague, Hague, the Ukraine, Ukrayna, the Congo, Congo, the Lebanon, yəni Lebanon, the Argentina, Argentina, the Crimea, Crimea və Netherland, Niderland. İndi isə keçirik növbəti. Gündəlik yeməklər artiklsiz işlənir. To have breakfast, səhər yeməyi yemək. To have lunch, qəlyanaltı etmək. To have dinner, nahar etmək. To have supper, şam yeməyi etmək. Lakin bu yemək adlarının qarşısında sifət işlənərsə, o zaman artikl, yəni e-artiklindən istifadə edirik. Məsələn, to have a romantic supper, romantik şam yeməyi. To have a good dinner, yaxşı nahar etmək. To have a delicious lunch, dadlı qəlyanaltı etmək. There is və ya there was ifadələrindən sonra bir də nida cümləsində what-dan sonra gələn, yəni sayılə bilən tək isim olarsa, o zaman
A an article'ından istifade edilir. There is an apple in the plate. Boş kapta alma var. What a clever girl she is. O necə də ağıllı qızdır. Bəzi dərəcə zərflərindən sonra, inşallah burada xüsusi diqqətli olun. Very, çox, quite, tamamilə, rather, olduqca, such, olduqca, təyin edicilərdən sonra tək isim işlənərsə, bu artiklin işlənmə yerinə diqqət etmək lazımdır. Məsələn, fikir verin, a very popular singer. Gördünüz mü? Very-dən əvvəldə oldu. Yəni, çox məşhur müğənni. Quite sad story. Quite a sad story. Tamamilə gəmgin hekayə. A rather strong man. Olduqca güclü adam. Such a diligent pupil. Olduqca çalışqan şagird. Yəni, biz bunu elə bu cür formalaşdıra bilərik. Very və rather-dən əvvəl e gəlir. Such və quite-dən sonra e artikli gəlir. Növbəti, bəzi ifadələr artikla qəbul olunub. Məsələn, to tell a lie, yəni yalan danışmaq. It is a pity, təəssüf. An hour and a half, bir saat yarım. To be in a hurry, tələsmək. It is a pleasure, xoşdur. Geçirik növbəti. İndi isə definite article, yəni müəyyən article. Bildiyimiz kimi müəyyən article Z-dir. Bu article tək, cəm və sayılə bilməyən isimlərin qarşısında işlənə bilir və mənaca həmin sözünün mənasını verir və these, yəni bu, bunlar əvəzliklərini əvəz edir. Eyni də ismi müəyyən olduğunu bildirir. Məsələn, the room, otaq, the rooms, otaqlar, the bread, çörək. Keçdik növbəti. Sıra sayıları the article ilə işlənir. Məsələn, the first, birinci, the second, ikinci, the third, üçüncü, the fourth, dördüncü, the fifth, beşinci, the sixteenth, okay, burada da yəni 16-cı, the last, sonuncu, the next, növbəti. Yəni, bunların hər biriylə biz the article-ı istifadə edirik. Sıra saylarının qarşısında isə, əgər ismin yəli halı və əvəzlik gələrsə, o zaman the article-ı işlənmir. Məsələn, Jim's first question was hard. Yəni, Jim'in ilk sualı çətin idi. Gördüyünüz kimi yəli hal və burada heç bir artikl olmur. Sifətin üstünü dərəcəsi ilə the artikli işlənir. The largest room, fikir verirsinizmi? Ən geniş otaq. The highest mountain, ən hündür dağ. The most beautiful girl, ən gözəl qız. Ayrı-ayrı ölkələrin adları artiklsiz işlənir. Great Britain, Böyük Britaniya. France, Fransa, Italy, İtaliya, England, İngiltərə. Lakin ölkələrin millətlərini bir-bir, yəni bildirən isimlərin qarşısında isə the article işlənir. Məsələn, the English, ingilislər. The Spanish, spanlar. Əgər adların yanında dövlət, respublika, federasiya, krallıq və əmirlik varsa, o zaman the article-ı mütləq şəkildə istifadə olunur. The Azerbaijan Republic, Azərbaycan Respublikası. The Russian Federation, Rusiya Federasiyası. The United Kingdom or UK, Birləşmiş Krallıq. The United States of America, Amerika Birləşmiş Ştatları. The United Arab Emirates, Birləşmiş Ərəb Əmirlikləri. Növbəti, coğrafi cəhətlər the article ilə işlənir. The north, şimal. The south, cənub. The east, şərq. The west, qərb. Lakin, cəhətlərdən sonra ölkə adı gələrsə, heç bir article işlənmir. North, America. South, K.
Korea, Şimali Amerika, Cənubi Koreya. The article ismə aid olsa da, bəzi sifətlərin qarşısında işlənərək onları toplu ismə çevirə bilir. Yəni, bu qabiliyyətə malikdir. Məsələn, old, qoca, the old, olduqda isə qocalar. Young, cavan, the young, olacaq cavanlar. Rich, varlı, the rich, varlılar. Poor, kasıb, the poor, kasıblar. Keçirik növbəti. Tək-tək dağ adları artiklından işlənmir. Zirvələr və sıra dağları isə the article ilə işlənir. Məsələn, Everest dağ adıdır, təkdir, ona görə z-si olmur. Şah dağ eyni ilə dağ adıdır və tək olduğuna görə heç bir z artikli işlənmir. Baxın, the Alps, Alp sıra dağları, the Himalay, Himalay dağları, the Caucasus, Qafqaz dağları. Növbəti, vahidlik bildirən isimlər z artikli ilə işlənir. The moon, ay. The sun, günəş. The earth, yer kürəsi. The sky, səma. The world, dünya. Geçirik növbəti. Planet adları artiklsiz işlənir. Yəni, tək-tək sədalanında biz onları artiklindən istifadə eləmirik. Amma yanında planet sözü olarsa, the article mütləq şəkildə işlənir. Məsələn, Mars, Venera, Saturn, Jupiter. Bunların heç birində the article olmur. Amma the planet Mars, the planet Venera, the planet Saturn. Gəlirik uşaqlar to play feilinə. To play feilindən sonra musiqi aləti gələrsə və play sözü ifadə etmək mənasını verərsə, bu zaman z ilə işlənir. To play the guitar, gitara çalmaq. To play the violin, skripka çalmaq. To play the piano, piano çalmaq və yaxud da ki, ifadə etmək. Lakin to play feilindən sonra idman və oyun adları gələrsə, heç bir artikl işlənmir. To play football, futbol oynamaq. To play chess, şahmat oynamaq. To play tennis, tennis oynamaq. Bəzi ifadələr the article ilə işlənir. Məsələn, to tell the truth, həqiqəti söyləmək. To in the past, keçmişdə. At the moment, hal-hazırda. Keçirik növbəti. Bütöv bir ailəni təmsil edən soyadlarının qarşısında z işlənir. Məsələn, the Aliyevs, Aliyevlar ailəsi, the Məmmadovs, Məmmadovlar ailəsi, the Browns, Brownlar ailəsi. Muzey, qaleriya, gəmi, kinoteatr, restoran, səhra, jurnal, gəzi, tarixi tikililər. Bunların hamısı gördüyünüz kimi uşaqlar z artikli ilə işlənir. Məsələn, the Titanic, Titanic gəmisi, the Times, qəzetin adıdır, the British Museum, Britaniya Müzeyinin adıdır, the Sahara, Sahara səhrasının adıdır, the National Gallery, Milli Qaleriya və yaxud da the Nizami Sinema, Nizami Kinoteatrı. Lakin burada bir istisna halımız var. Buna xüsusi fikir veririk. Buckingham Place, Buckingham Sarayı və Westminster Abbey, bunlar tarixi tikililər olsalar, belə artiklsiz işlənir. Yəni, bunlarda artikl istifadə etmirik. İndi isə uşaqlar, gəlin zero artikl, yəni artiklın işlənməyən halları keçək bura və baxaq görək nələrdir artiklinə. Cəm halında olan isim və ya sayılmayan isimlərindən, yəni buylardan ümumi danışdıqda artikl işlənmir. Animals are important for nature. Heyvanlar təbiət üçün zəruridir. Air is essential for our life. Demə, hava həyatımız üçün vacibdir. İsimlərdən sonra miqdar sayı işlənib, onu təyin edərsə, z işlənmir. Məsələn, room
212 or 212. 212. otak. Chapter 39. 39. fəsil. Page, bir dəqiqə bunu düzəldək buradan. Page 23, 23-cü səhifə. Növbəti uşaqlar, həftənin günləri, aylar və zaman zərfləri ilə the article işlənmir. Yəni işlənmir gördüyünüz kimi. Monday, Tuesday, October, December, tomorrow, next year, last week, this summer. Bunların heç birinə the article istifadə etmirik. İnsan adları da the article ilə işlənmir. Anar, Tom, Ayla, Shirley heç bir article qəbul etmir. Küçə, prospekt, park və körpə adları isə yeni eyni ilə zeynən işlənmir. Sulh Street, Sulh küçəsi, Brooklyn Bridge, Brooklyn körpüsü, Central Park, Mərkəzi Park. Yəni, bildiyimiz qədər uşaqlar, artikl mövzumuzu burada tamamlayırıq. Zəhin açıqlığı uğurlar.